Təhsil Nazirliyi dərsliklərin təkmilləşdirilməsi istiqamətində Singapurla əməkdaşlığa başlayıb. Belə ki, Singapurun Nəşriyat Evinin mütəxəssisləri Azərbaycanda yerli mütəxəssislərə iki istiqamətdə riyaziyyat və təbiət elmləri üzrə treyninglər keçəcək. Təhsil İnstitutunun direktor müavini Ülkər Babayeva bildirdi ki, məqsəd təcrübə mübadiləsi çərçivəsində dərslik komplektlərini təkmilləşdirməkdir. Riyaziyyat üzrə nəticələrimiz isə müəyyən irəliləyişlər var. Amma bu irəyişlər o qədər cüzidir ki, biz uşaqlarımızı riyazi analitikasına, müasir dünyada baş verən riyaziyyatı necə öyrənirik, o üslubda riyazi analitikasını inkişaf etdirməliyik. Paralel təbiət yönümlü düşüncə tərzində formalaşdırmalıyıq. Və həm Austin, həm Cavendish İnstitutlarının tədris resursları müxtəlif ölkələrdə, Amerika Birləşmiş Ştatları daxil müxtəlif ölkələrdə istifadə olunur, artıq uğurla tətbiq olunur. Ona görə biz düşündük ki, bu cür nəticəsi olan ölkənin həmkarları ilə işləmək, peşəkarlığın inkişafını artırmaq, həm materialların təkmilləşdirilməsində müvəffəq olmaq, ümumiyyətlə həm sistemə faydası olacaq, həm də biz o beynəlxalq qiymətləndirmə tədqiqatlarında daha yaxşı nailiyyətlər, nəticələr əldə edə bilərik. O da bildirildi ki, beynəlxalq qiymətləndirmədə yüksək nəticə göstərən ilk üç ölkədən biri Singapur olduğuna görə əməkdaşlıq və təcrübə mübadiləsinin aparılmasında məhz o seçilib.